Həftəlik xəbərləri izləyirsiniz. Bugün nələrdən danışırıq? Qısa nəzər salaq. Milli Şuranın icazəli mitingi baş tutdu. Azərbaycan demokratiya balına görə Qafqazda sonuncudur. Siyasi məhbus siyasına 6 nəfərin adı əlavə edildi. Devalvasiya qeyri-neft ixracatını inkişaf etdirdimi? Baş nazirin mavini Abid Şərifov səhhətini İsrail həkimlərinə etibar etdi. Yerli səhiyyə inamsızlıq nədən irəli gəlir? Ölkə sakinləri necə? Yerli həkimlərə güvənirmi? Və digərləri haqqında bir qədər ətraflı. Aprelin 8-i Milli Şuranın icazəli mitingi baş tutdu. Bakı Şəhər Baş Polis İdarəsinin yaydığı məlumatda deyilir ki, aksiyada hər hansı insident baş verməyib. Mitingdə Milli Şuraya daxil olan ayrı-ayrı partiyaların və bir sıra müxalif qeyri-hökumət təşkilatlarının 1500-ə kimi üzvü iştirak edib. Milli Şuranın sədri Cəmil Həsənli isə bildirir ki, aksiyada 10 min civarında insan olub. Biz bu meydana gəlməyə bilməzdik. Talana yox, yalana yox, monarxiyaya yox, siyasi məhbuslara azadlıq deməyə bilməzdik. Bu ölkənin onlarla ləyaqətli insanı həbsdədir. Onları düşüncələrinə görə həbs ediblər. Onlara azadlıq tələb etməyə bilməzdik. Mitingdə çıxış edən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli belə deyib. Milli Şuranın sədri Cəmil Həsənlinin sözlərinə görə isə ölkə korrupsiya bataqlığına dönüb. Bununla mübarizə görüntüsü yaradırlar. Müxtəlif tədbirlərin görüldüyünü bildirirlər. Faydası yoxdur. Çünki bu korrupsiyanın başında Prezident İlham Əliyevin özü dayanır. Ölkədə monopoliya qurulub hər şeyə, ixraca, idxala, bütün qiymətlərə özləri nəzarət edirlər. Monopoliya ilə tədbirlər görüntüsü yaradırlar. Güya hansısa tədbirlər görürlər. Ancaq heç bir faydası yoxdur. Çünki monopoliyanın başında da İlham Əliyevin özü dayanır. Milli Şuranın Koordinasiya Şurasının üzvü Gültəkin Hacıbəyli də çıxışında hökuməti tənqid edib. Doğrudur. Biz bugün Azərbaycanda bərqərar olan rejimi dəyişə bilmirik. Ancaq belə düşünənlər bilsinlər ki, hökumətin Azərbaycanı Özbəkistana, Türkmənistana çevirməsinə imkan verməmişik, deyə o əlavə edib. Bu ölkəni xilas etmək, bu xalqı əsarətdən qutarmaq, insanlarımızı sözün həqiqi mənasında səfalətdən qutarmaq bizim məsuliyyətimizdir. İnsanlara ciddi şəkildə təsir edildi. Məsələn, bizdə məlumatlar var ki, hətta bir sıra ali məktəblərdə tələbələrə və müəllimlərə bildiriş paylayıblar. Ki, kimlər mitingə getsə, müəllim işindən, tələbə isə tələbəliyindən, universitetdən azad ediləcək. Yəni, bu yerə qədər məhdudiyyətlər var idi. İnsanların qorxudulması, yenə də yolların bağlanılması, ondan sonra müəyyən süni maniyələrin törədilməsi, şənbə günü olmasına baxmayaraq, deməli, hətta özəl müəssisələrdə belə insanların iş yerlərinə çağırılması və onlar üzərində nəzarətin qoyulması mitingi müəyyən dərəcədə öz təsirin göstərdi. 10 min ətrafında adam iştirak elədi mitingdə. Azərbaycan demokratiya balına görə Qafqazda sonuncudur. Ölkəyə seçki prosesi, vətəndaş cəmiyyəti, müstəqil media, demokratik idarəçilikdə ən aşağı bal verilib. Freedom House İnsan Haqları Təşkilatı aprelin 4-də keçid ölkələri 2017 hesabatını açıqlayıb. Sadəcə 22-ci hesabatda Mərkəzi və Şərqi Avropa, Balkanlar və Avrasiyada demokratiyanın durumundan söz açılır. Ölkələr 1-7 bal üzrə dəyərləndirilib. Burada 1 ən yüksək, 7 ən aşağı göstəricidir. Azərbaycan seçki prosesi, vətəndaş cəmiyyəti, müstəqil media, milli demokratik idarəçilik, məhkəmə qanunvericiliyi və müstəqilliyi, korrupsiya kateqoriyaları üzrə 7 balla qiymətləndirilib. Təkcə yerli demokratik idarəçilik üzrə 6,50 bal toplayıb. Bu göstəricilər əsasında hesablanan demokratiya balı isə 6,93 olub. Qonşu Gürcüstanın demokratiya balı 4,61, Ermənistanın isə 5,39-dur. Onlar həm də başa düşüblər ki, demək, ölkənin gələcəyi bu siyasi reformaların, islahatların həyata keçirilməsindən asılıdır. Siyasi reformalar həyata keçirilməmiş, iqtisadi reformaları həyata keçirmək olmaz, əhalinin maddi güzəranını yaxşılaşdırmaq olmaz. Siyasi məhbus siyasi yenilənib. Məlumatı Siyasi Məhbusların Müdafiə Mərkəzinin koordinatoru Oqtay Gülayev yayıb. Onun sözlərinə görə həbsdə olan bəzi fəallar azadlığa buraxıldığı üçün mərkəzin tərtib etdiyi siyasi məhbus siyasından
9 nəfərin adı çıxarılıb. Oktay Gülaliyev deyir ki, bundan sonra siyahıya daha 6 şəxsin adı əlavə edilib. O həmçinin əlavə edib ki, əvvəlki illərə nisbətən siyasi məhbuslara və onların ailələrinə repressiyalar dəfələrlə çoxalıb. Jurnalist Elçin İsmayıllı, bloggerlər Mehman Qələndərov və Mehman Hüseynov, dini fəal Sərdar Babayev, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Elnur Fərəcov və Müsəlman Birliyi Hərəkatı üzvü Elxan İskəndərovun adı siyahıya daxil edilib. Oktay Gülaliyev deyir ki, əvvəlki illərə nisbətən əqidəsinə, düşüncəsinə görə təzyiqlərə, həbslərə məruz qalanların sayı qat-qat artıb. Əgər əvvəlki illərlə müqayisədə İctimai siyasi fəallığına, baxışlarına görə insanlara 2 il, 3 il, 5 il, çox nadir hallarda 10-11 il həbs cəzası verilirdisə, artıq bu rəqəm fantastik dərəcədə artıb, yəni 5 ildən 15 ilə, bəzən isə deməli 20 ilə qədər artıb. Bunun özü bir daha onu göstərir ki, Azərbaycan hakimiyyəti ölkə daxilində dayaqlarını itirdikcə, ona qarşı xalqın ehtirazı artdıqca o öz mövcudluğunu qorumaq üçün yalnız zora əl atır, repressiyalar əl atır və bu yolla hakimiyyətini qorumaq istəyir. Avropa Məhkəməsi Azərbaycanı 81.690 avro cərmələdi. Belə ki, aprelin 6-sında Avropa İnsan Hakları Məhkəməsi Azərbaycanla bağlı 11 ərzəçinin işi üzrə qərarını elan edib. Məlumatı vəkil Əsəbəli Mustafayev yayıb. Vəkil onlardan 9 ərzəçinin hüquqlarını müdafiə etdiyini bildirib. Maddi və mənəvi zərərə görə Səxavət Mehdiyev, Azər Sadıqov, Osman Əhmədova 6480 avro, Tuncay Quliyev, Cavid Hacıbəyli, Tural Sadikli, Kəmalə Xəlilova, Orxan Eyyubzadəyə 6000 avro, Vüsal Bayramova isə 8850 avro kompensasiya verilməsi ilə bağlı qərar çıxarılıb. Bu işlər üzrə ümumilikdə hüquqi xidmətə görə 9400 avro ayrılıb. Əsəbəli Mustafayev deyir ki, digər vəkillərin apardıqları daha 2 iş üzrə də qərarlar elan olunub. Xədicə İsmayla 6000, Cavid Qarayeva mənəvi ziyana görə 4000, hüquqi xidmətə görə 2000 avro verilməsi ilə bağlı qərar çıxarılıb. Ödəniləcək kompensasiyaların cəmi 81690 avro edir. Baş nazirin mavini 77 yaşlı Abid Şərifov səhhətini İsrail həkimlərinə etibar edib. Mütəxəssislər deyir ki, bu artıq tendensiya halını alıb. Məmurların səhhətində problem yarananda yerli yox, xarici həkimlərə üst tuturlar. Professor Adil Qeybullanın sözlərinə görə, səhiyyəmizin inkişafından ağız dolusu danışan məmur təbəqəsinin nəinki yüksək, hətta orta Çinli nümayəndələri, eyni zamanda imkanlı şəxslər müalicə və müayinə üçün xarici ölkələrə üst tuturlar. Araşdırmalar göstərir ki, məmur təbəqəsindən olanlar hətta dərmanları belə Azərbaycandan almırlar. Yəni, bu səhiyyəni qurmağa məsul olan məmurların adi bir əməliyyat üçün, müayinə üçün xarici üst tutmaları çox acı təəssüf doğurur. Məsələ bundan ibarət ki, biz milli səhiyyəmizi kim üçün qurmuşuq? Əgər onu quran məmurlar ona etibar eləmirlərsə, biz sadə xalq niyə etibar eləməlidir? Bəs əhali necə? Yerli həkimlərə güvənirmi? İzləyək. Yaxşı qura bizim həkimlər. Mən çalışıram ki, xəstələnməyəm. Mən, bəli, xəstələnməyəm, ümumiyyətlə həkimə getməyəm. Mən ona çalışıram. Yaxınlarımız xəstələnəndə hamısı müraciət edibliblər. Elə sizin dediyiniz bu Azərbaycanda olan Bakıdakı həkimlərə, onlara müraciət edibliblər. Amma xaricə gedənlər də var, bunların hamısını bilirik. İrana gedirlər, Türkiyəyə gedirlər, başqa ölkələrə gedirlər. Belə. Həkimlərə etibar eləmirəm, çünki düzgün diaqnoz vermirlər. Bəli. Xeyr, etibar etmirik. Etmirik. Niyə? Etibar etmirik, çünki ancaq ciblərin güdürlər, ancaq pul güdürlər. Mən şəxsən yox. Hamında, necə deyim, aid eləmək olmaz da, amma ümumi götürəndə nəticə etibarına yox. Niyə? Məsələn, mən tanış uşaqlar var ki, məsələn, mənə bir yerdə qalıblar. Üç barmağın kəsdilər oğlanın. Yəni, birin, məsələn, burun əməliyyat elətdirdi. Məsələn, burunda bir şey, necə deyim, plastik operasiya ehtiyacı var idi. Plastiki düzəltdən indi burun işləmir. Belə götürdə ümumiyyətçilərdən məsələ yox.
edirəm, çünki yəni doğru həkimə getmişəm və doğru müalicəni almışam, sağalmışam. Bu qədər. Əla, əla, çox çox etibar edirəm. Hamısı savadlı, hamısı ağıllı, mehriban. Hamısı da bütün pasiyentlərə yaxşı münasibət bəsləyirlər. Heç kim də pul gözləmir ki, ay buna pul verim sonra. Pulun var, ver. Zəhmət haqqı ver, pajalısta. Ancaq da mən öz üstümdə hiss eləməmişəm onu. O, insaflıdırlar, özdə savadlıdırlar. Ki, yalandan ki, deyirlər, İran aparırıq, Türkiyə aparırıq, o hamısı yalandır. Bizimkilər onlardan qat-qat savadlıdır. Bildiyiniz kimi bizim məmurlarımızın özləri heç yerli həkimlərə etibar etmirlər. Biz bu günlərdə Abid Şərifov İsraildə müalicə aldı, əməliyyat olundu. Amma düşünürəm ki, səhiyyəmiz getdikcə inkişaf eləməyə başlayır və yerli həkimlərimiz var ki, doğrudan onlar çox gözəl mütəxəssislərdir və onlara müraciət etməyə dəyər və məcburi tibbi sığorta da artıq Mingəçevirdə pilot layihəsi həyata keçirilməyə başlayır. Yəni, belə fikirlə ekspertlər də deyirlər ki, bəli, Azərbaycanda çox təcrübəli, xaricdə təcrübə keçmiş yaxşı mütəxəssislərimiz var və etibar etmək olar. Hamısına yox, yəni bəzilərinə də. Niyə? Nə bilim. Çünki düzgün diaqnoz qoymurlar. Belə, səbəb yəni budur. Hal-hazırda yaxşı həkim axtarıram. Xeyr. Niyə? Ona görə ki, elə son günlərdə müəyyən elə öz başıma gələnlərlə birlikdə və kimlərinsə aparmışıq. Yalnız elə bunların dediyi bir dənə nevroz tapıblar. Hani o nevrozu oyadan, əsəbi oyadan hansısa bir vasitə var. Onu tapmaq lazımdır. Yalandan yapışıblar nevroz, nevroz. Bu nə deməkdir? Harada olur o nevroz? Necə olur? Davleniya, təzyiq. Bu təzyiqi dərman verib endirmək lazım deyil. Bu daha da insanın orqanı bütün pozulur. Onu əsas amili tapmaq lazımdır. Haradan olur? Böyrəkdir, qaraciyərdir, nədir? Bunları tapmadan, eləmədən, müalicə eləmədən get filan, ödə filan apteka get. Ona görə ki, həmin həkim oradan patent alır, verir. Bu açıqca danışaq da, gəlin bilirlik. Elə hər şey dana-dana, bu belə olmaz, hasçılamaq lazım. 21 fevral 2015-ci il devalvasiyasından 2 il ötüb, bəzi iqtisadçılar və məmurlar israrla bildirirdilər ki, devalvasiya qərarı qeyri-neft ixracına stimul verəcək. Geridə qoyduğumuz 2 ildə qeyri-neft ixracı artdı mı? İstehsala stimul verildi mi? İqtisadçı Natiq Cəfərli cavablandırır. İqtisadçının sözlərinə görə, devalvasiyanın lehinə səs verənlər hesab edirdi ki, ucuz manat ixracatı stimullaşdıracaq. Əslində, normal iqtisadiyyatı olan ölkələrdə bu cür olur. Amma Azərbaycanda normal iqtisadi sistem oturuşmadığına, istehsalatın, iqtisadiyyatın bütün sahələri büdcə hesabına fəaliyyət göstərdiyinə və rəqabətli mühit olmadığına görə bu əks effekt doğurdu. Məsələn, keçən ilin rəsmi göstəricilərinə görə qeyri-neft sektorundakı olan ixracat təqribən 5.7% azaldı. Və bu azalmanın əsas səbəblərindən biri də ondan ibarətdir ki, Azərbaycanda yerli istehsal kimi dünya bazarlarına çıxarılan, ixrac olunan məhsulların böyük əksəriyyəti sadəcə qablaşdırmadan ibarət idi. Onların həm xammalı, əsas xammalı xaricdən alınırdı. Buna misal olaraq, məsələn, çay sektorunu götürmək olar. Hazır çay ixracatda Azərbaycanda əvvəllər daha çox idi. Çünki xaricdən alınan xarici çay manat möhkəm olarkən, yəni bahalı olarkən daha sərfəli idi. Xaricdən alınan çay Azərbaycanda qablaşdırılaraq, sonradan xarici bazarlara, o cümlədən ətraf ölkələrin bazarlarına çıxarılırdı. İndi xaricdən alınan məhsulun maya dəyəri artıb deyə və bahalaşıb deyə onu istehsal etmək, yəni qablaşdırmaq artıq sərf etmir. Birləşmiş Ştatlar aprelin 6-sından 7-sinə keçən gecə Suriyaya ballistik raket zərbələri indirib. Birləşmiş Ştatlar rəsmiləri bildirirlər ki, zərbələr Suriyada dinc əhali üzərinə kimyəvi hücuma cavab olaraq indirilib. Associated Press agentliyi xəbər verir ki, bu, Suriya hökuməti üzərinə Amerikanın ilk birbaşa hücumu və prezident olandan bəri Donald Trumpın ən dramatik hərbi əmridir.
Rusiya Prezidenti Vladimir Putin Birleşmiş Ştatların Suriyaya hava zərbəsini suveren dövlətə təcavüz sayır və bunun Birleşmiş Ştatlar Rusiya münasibətlərinə, terrorçuluğa qarşı cəhdlərə zərbə vuracağını bildirir. Bu barədə Kreml məlumat yayıb. Vaşinqtonun bu hərəkəti yaxşı durumda olmayan Rusiya-Amerika münasibətlərinə ciddi zərbə vuracaq və terrorçuluğa qarşı beynəlxalq koalisiyanın yaradılmasını ciddi əngəlləyəcək. Kremlin sözcüsü Dmitri Peskov bildirib. Putin hesab edir ki, Amerikanın Suriyaya zərbələri suveren dövlətə təcavüz, beynəlxalq hüquq normalarının pozulmasıdır, Peskov söyləyib. Pentagon hücumlar barədə Rusiyanı öncədən xəbərdar etdiyini bildirmişdi. Pentagon rəsmisi deyirdi ki, hava bazasında Rusiya qüvvələrinin yerləşdiyi hissələri vurmamağa çalışıblar. Ukraynalılar iyunun əvvəlindən Avropa Birliği ölkələrinə vizasız gedib gələ biləcəklər. Aprelin 6-sında Avropa Parlamenti Ukraynaya qarşı viza rejiminin ləğvinə səs verib. 521 deputat bunun lehinə, 75-i isə əleyhinə səs verib. Bu həftəlik bu qədər. Görüşənə dək.